Bundan yaxşı Elantra göstərə bilərsiniz mənə. Bax, bu svejilikdə. Bir dənə motorxanasını çək bunun. 2022 model Dodge motor, 2 sadə motor, 12 000 manat. Rəngi də ki, yaş asfalt. İdeallığa bax bir dənə maşında. Elə bir ki, salafan maşındır. Heç istifadə olunmayıb. Bu maşını tərifləməyəcəm heç sizə. Bu maşının tərifə ehtiyacı yoxdur qardaşım. Hamınız tanıyırsınız. Hamınız tanıyırsınız ki, Elantra nədir? Və bu günləri Azərbaycanda, ələxüsusda təbii ki, Bakıdan biz danışsaq, gedin bir dənə sayın, görün nə qədər Elantra var Bakı şəhərində. Və həmişə də əlbəttə ki, bu maşını tərifləmişəm. Mən sadəcə olaraq onu deyəcəm ki, bu maşının ilkin ödənişi 12 min manatdır. 12 min manat, bir dənə vəziyyətinə baxın. İdeal vəziyyətdədir də. Bayaqlarda dedim, eksteryerini, həm də motorxanasını göstərəndə ki, necə sveji maşındır. İçi də eyni ilə. 12 min manat ilkin ödəniş. 055 411 97 97 055 413 97 97.